Salam, bugün Bakını tərk edirik. Həftənin 6 günü Bakının səs günündə məcbur iş şəraitindəyik. Bu tək mən deyilən bir çoxumuzda belədir. Buna görə də bir günü özümə ayırmağa və istirahat etməyə qərar aldım. Hal-hazırda Xaçmaz rayonundayıq və meşənin içindəyim. Qoyduğum kadrlardan görəcəksiniz ki, burası üstündə milli qoruq sayılır, milli park sayılır və hətta içəri bundan tərəfə giriş qadağandır. Əgər aşağı büdcə ilə gəzmək istəyirsinizsə, ən yaxşı seçim rayonlarımızdır. Bildiyiniz kimi rayonlarımızın gözəl təbiəti var. Deyirsən itdik. Bacımla çox qabağa düşdük. İtdik biz. Sağ olun dostlar. Loqo göndərə bilmirəm. Meşənin ortasında ıssız adada qurbağam, mən və bacım qaldıq. Mamam bizi tapdı. Qayda bilirmişik. Sağ olun. Şuralar. Buradakı səsi və görüntüsünü paylaşa bilirəm. Amma çox heyətli qoxunu hiss eləmirsiniz. İnanılmaz gözəl qoxu var, təmiz hava var burada. Geri qayıdırıq. Bacımı qayb etdim. Kaş Bakıda da belə yaxşılıq bir yer olardı ki, arada bir dincələ bilərdik. Botanika bağı falan pis deyil də, bir meşə deyil. Yəni, təbii yaxşılıq deyil, çox bəllidir. Meşədə heyvan var. Ciddi-ciddi meşədən heyvan səsi gəlir. 13 ildir rayonları gəzdim, ilk dəfə deşidim. Ümumiyyətlə, bura əvvəl açıq meşə idi. Artıq buranı qoruğa çevirdilər. Çevirdikləri üçün də heyvanlar gəlir. Çox əslində yaxşı bir şeydir. Bugünlük gəzintim heyf ki, sona çatdı. Artıq evə qayıdırıq. Bildiyiniz kimi, yol Bakıdan bura bayağı bir var. Hardasa 2-3 saatlik bir yol var. Ona görə də tez çıxmalı ki, axşama çatıq, yenidən sabah iş davam edir. Bugünlük bu qədər. Özünüzə yaxşı baxın və özünüzün qeydinə qalın. Dincəlməyi yaddan çıxarmayın.